Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizlərə Masazır qəsəbəsində yerləşən, çox gözəl, yüksək keyfiyyətlə inşa olunan bir məhəllədə yerləşən 3 evi təqdim edəcəm. İlk öncə baxın bu evdən başladım. Diqqətlə baxsaz, növbəti videolarda növbəti evlərimiz də olacaq. Deməli, bu evin alt hissəsidir. Hündür zirzəmisi var. Evin yanına arxasına keçmək olur. Baxın, bu evimiz kreditlə də satılır. Kanalımızı izləmədə qalın. Çox maraqlı bir təkliflərdir. Masazır qəsəbəsində A5 massivində marşrut dayanacağından cəmi hardasa 100 metrlik məsafədə yerləşir, hündür yerdədir. Qazı, suyu, işığı, kanalizasiyası var. Sənədi çıxarışlı, torpağın çıxarışı ilə alqı-satqı olacaq. Çox gözəl, səliqəli, təmirli, qoşa daşla tikilmiş bir evlərdir. Kəməri, fundamenti atılıb, baxın, belə bir zövqlə təmir olunub. Əla evdir. Qiymətləri qeyd edim. Baxın, bu təqdim etdiyim evin qiyməti 66 min manatdır. Bu nağd şəkildə satılır. Qiymətdə razılaşmaq olacaq. Belə bir yataq otaqları var. Çox səliqəli təmirli bir evdir, çox gözəl bir evdir. Çalışdığım qədər videonu qısa tuturam ki, yəni uzun video olmasın ki, digər evi də təqdim edə bilim. Baxın, bu gördüyünüz, baxın bu ev 66 min manatdır. Keçək digər evi sizlərə təqdim edim. Bir daha da qeyd edim, 66 min manata baxın bu evdir. Həyətinə rahat bir 2-3 maşın daxil ola bilir. Hündür zirzəmisi var, paketdamdır, qoşa daşdır, kəməri, fundamenti və s. Hamısı yüksək səviyyədə inşa olunmuş bir evdir. Neysə keçək baxın bu qeyd etdiyim kimi kreditlə də satılan evi sizlərə təqdim edim. Baxın bu evimizin qiyməti isə 58 min manatdır. Küçə də var ki, yəni belə bir gözəl yaşayışlı enli bir küçədir. Qaz, su, işıq, kanalizasiya var. Bir daha da qeyd edirəm, qoşa daşla tikilib. Nağd qiymət 58 mindir, kredit qiyməti 60 min manatdır. 39 min manat ilkin ödənişdir. Hündür zirzəmisi də var. Yerdən kürsülüdür. Geniş 3 otaqlı evdir, əla təmirli evdir. Evdə sadəcə qapılar qalıb. Aylığı da 700-800 manat ödəmək şərti ilə. Çox münasib bir təklifdir. Bu ev satışda çox qalmayacaq. Qapıları qoyulacaq. Belə bir mətbəxdir. Bir daha da qeyd edim sizlərə, dəyərli izləyicilərimiz. 39 min ilkin ödənişdir. Kreditlə 60 min, nağd şəkildə 58 min endirim olacaq. Belə bir gözəl qonaq otağı, televizor üçün tristent yığılıb. Ara kəsmə divarı da gördüyünüz kimi qoşa daşdır. Burada yataq otaqlarıdır. Təmir çox səliqəli, otaqları genişdir. Sənədi çıxarışdır. Masazır qəsəbəsində 569 nömrəli marşrutun dayanacağından 100 metrlik məsafədə inşa olunmuş əla bir evlərdir. Sağ olun, salamat qalın. İzlədiyiniz üçün təşəkkürlər dəyərli izləyicilərimiz. Yəni bunu da qeyd edim ki, növbəti videoya baxsaz mən sizə baxın bu qonşuluqdakı evi də təqdim edəcəm. Bu ev bunlara baxanda nisbətən fərqli bir proyektdir. Torpaq sahəsi də var evin, yəni bağ-bağça düzəltmək üçün. Və sizin də satışda əmlakınız varsa, bizə müraciət edə bilərsiniz operativ və tez şəkildə satışı ilə bağlı. Baxın belə. Son dəfə də izah edim. Deməli, Masazırda 58 minə, 64 minə və 66 minə 3 otaqlı həyət evlərdir. 58 minlik ev kreditlə də satılır. Kreditlə qiyməti 60 mindir. 39 min ilkin ödənişdir. Qalan məbləğdə ayda 700-800 manat ödəmək şərti ilə.